Rusiyanın Ufa şəhərində keçirilən gənclərin dünya çempionatında bir qızıl, bir gümüş və iki bürünç medalla komanda hesabında üçüncü yeri tutan Yunan Roma güləşi üzrə gənclərdən ibarət Azərbaycan millisinin üzvləri vətənə dönüblər. Güləşçilərimizi Heydər Əliyev Beynəlxalq Hava Limanında Azərbaycan Güləş Federasiyasının rəsmiləri, idman ictimaiyyətinin nümayəndələri, idmançıların valideynləri və mətbuat nümayəndələri qarşılayıblar. Hesab edirəm ki, bugün Ufada başa çatan gənclərin dünya birinciliyində bu çox böyük uğurdur. Mən inanıram ki, bu uğurun davamı bu yaxınlarda yenə davam edəcək. Çünki bir neçə aydan sonra Müstəqil Dövlətlər Birliyinin beynəlxalq yarışı keçiriləcək Tataristanın paytaxtı Kazanda. Sonra 23 yaşlılar arasında dünya birinciliyi keçiriləcək və oktyabr ayında Norveçin paytaxtı Oslo'da dünya çempionatı keçiriləcək və bugün gənclərdən ibarət yığma komandanın bəzi üzvlərinin dünya çempionatında və qeyd etdiyim yarışlarda ölkəmizi təmsil etmək şansları var. Biz çalışacağıq ki, bu idmançılar öz təlim-məşq toplantılarını davam etdirsinlər. Bilirsiniz ki, Azərbaycan Güləş Federasiyasının rəhbərliyi bu məsələlərdə hər şey öz nəzarətindədir, diqqətindədir. İdmançılara təlim-məşq toplantıları, yarışlarda iştirakı. Bunlar hamısı məşqçilər korpusu ilə birgə, bunlar hamısı həyata keçirilir. Və hər bir idmançı artıq günü bugündən və bu gənclər yarışlarından 2024-cü ildə Fransada keçiriləcək Olimpiya oyunlarının demək olar ki, hazırlıqlarını başlamalıdırlar. Çünki vaxt yoxdur. Mən inanıram ki, bugün ölkəmizi təmsil edən bu gənclər 2024-cü ildə yay Olimpiya oyunlarında ölkəmizi təmsil edəcəklər. Yarış həqiqətən də baxmayaraq bu pandemiya dövründə məşqlərin zərf keçirilib, baxmayaraq buna, amma dünya çempionatı yüksək səviyyədə keçirildi. Həddindən artıq güclü rəqiblər idi, hər biri hazır idi. Ona baxmayaraq biz idmançılarımızı təlim məşq toplanında yüksək səviyyədə hazırlığa keçmişdik. Təşəkkür edirəm buradan fürsətdən istifadə edib Azərbaycan Güləş Federasiyasının rəhbərliyinə və bütün heyətinə, Gənclər və İdman Nazirliyinə, Olimpiya Komitəsinə birgə təlim məşq toplanı keçmişik, hazırlaşdıq və bunların bəhrəsidir ki, biz bu cür mötəbər yarışda nəticələr verdik. Şükürlər olsun, qızıl medalla döndük vətənə. Ağır sifatikalarımız keçdi, komandamız üstə çıxdı, şükür. Erməni rəqibimi finalda məğlub eləyərək dünya çempionu oldum. Üstümdə əziyyəti olan hər bir kəsə öz təşəkkürümü bildirirəm. Təbii ki, başqa bir hisslər keçirdim. O erməni tam başqa hisslər olur erməninlən çıxanda. Bu qələbəmi şəhidlərimizə həsr edirəm. Qeyd edək ki, məsul yarışa böyük məşqçi Nurəddin Rəcəbov və məşqçilər Emin Əhmədovla Zöhrab Abbasovun rəhbərliyi altında 9 güləşçi ilə yollanan komandamız 4 medal qazanıb. Belə ki, Həsrət Cəfərov bütün rəqiblərinə qalib gələrək dünya çempionu olub. Sərxan Məmmədov gümüş, Elmir Əliyev və Nihat Məmmədli isə bürünc medal qazanıb.